Bürcünüz bugün sizə nə deyir? Hər kəsə enerji dolu bir sabah. Baxaq görək ulduzlar bugün kimin tərəfindədir? Qoç, Şir, Oxatan, Od qrupu. Bugün enerjiniz yerindədir, amma diqqətli olun. The Sun in Leo Hər kəslə illuminates your mübahisəyə creative path, girməyin. while Bugün Venus in sizin Virgo üçün refines your daily hərəkət günüdür. routines. Sadəcə planlı olun. Buğa, qız, oğlaq, torpaq qrupu. Maddi məsələlər və ya iş planları ön plandadır. Səbirli olun, bəhrəsini görəcəksiniz. Bu gün özünüzə kiçik bir hədiyyə etmək üçün əla vaxtdır. Əkizlər, tərəzi, dolça, hava qrupu. Ünsiyyət, yeni xəbərlər və maraqlı zənglər gözlənilir. The Sun in Leo Yaradıcılığınız pik illuminates your həddədir. creative path, while Fikirlərinizi Venus in Virgo bölüşməkdən refines your daily çəkinməyin. routines. Xərçəng, əqrəb, balıqlar, su qrupu. İntuisiyanıza güvənin. Bugün hiss etdikləriniz sizi yanıltmayacaq. Romantik və emosional anlar yaşaya bilərsiniz. Özünüzə vaxt ayırın. Günün qızıl qaydası. Bürclər nə deyirsə desin, günün rəngini sizin əhvalınız təyin edir. Sənin bürcün hansıdır?